İlk öncə əziz dostlar, dəyərli tamaşaçılar. Bakıda General oğlunun toyunda bomba səbəbkar kimimiş. Biz bu barədə dünən danışdıq. Əgər vaxt varsa elə dünənki mövzunu bu gün də deyim, amma bu gün yeni bir mövzu deyəcəm. Yəni General özü açıqlama verib. Bakıda General oğlunun toyunda bomba səbəbkar görün kimimiş. Və bu günlərdə sosial şəbəkələrdən məlumat yayılmışdı ki, generallardan birindən qisas almaq məqsədilə Daxili İşlər Nazirliyinin 102 xidmət nazərində olunub və onun oğlunun toy keçirilən restorana bomba qoyulduğu xəbər verilib. Bu məlumat əsasında çoxsaylı polis əməkdaşları toy mərasiminin vaxtı restorana gəlib orada axtarış aparıblar. Demək, yayılan məlumatlarda generalın kimliyi açıqlanmasa da, gündənin səsi info bu hadisələrin Təfərrətlə öyrənib aldığı məlumatlara görə söhbət Naçivan da yerləşən Heydər Əliyev adına Hərbi Lisenziyanın sabiq rəisi general-mayor Elman Oruzovdan gedir. Onun oğlu Məhəmməd Oruzovun toy başdakı məşhur restoranlardan birində olub 2012-2019-cu illərdə Hərbi Lisenziyanın rəisi olmuş Elman Oruzovdan ixtisas almaq istəyən şəxs də onun rəhbərliyində dördə lisenziyada təhsil almış kursant olub. Onun sözlərinə görə 2018-ci ildə lise bitirərlərdən sonra təhsilini daxili qoşunların hərbi akademyasında davam etdirmək istəyir. Amma lisenin rəisi buna imkan verməyib. Onu Müdafiə Nazirliyində bölük komandirinin şəxsi heyətlər üzrə iş, şəxsi heyət iş üzrə müavini ixtisasında ali təhsilə almağa göndəriblər. İllərən lisenin rəisinə qarşı aqrslıq elədiyini düşünən kursant ali təhsilində bitirib, leytenant rütbəsində işləyə başlayandan sonra Erman Oruzovun oğlunun toyu olacağını eşidib və bu yolla onun qisas almaq qərarına gəlib. O taksifondan 102-yə zəng edib, o restorana bomba qoyulub, yeməklərə zəhər qatılıb deyə deyib. Polislər də toyda yüksək vəzifəli şəxslərin, generalların iştirak etməsini nəzərə alaraq, informasiyanı inandırıcı sayıblar. Restoranda stoluların altını, bə gəlin kürsüsünün mətbəxi hər yerdə axtarıblar. Toydakı adamlar da təşvishə düşüb ki, nə baş verib? Informasiyanın əsasız olduğunu aydınlaşdırdıqdan sonra 102-yə kimi xəbər verdiyim müəyyənləşdirildi və onun haqqında Cinayət Məcəlləsinin 216-cı, mütərzədə terrorçu maddəsi ilə belə belə yalan məlumat vermək, terrorçu balada ibarədə belə belə yalan məlumat vermək maddəsi ilə cinayət işi başlanılıb, ona yekunda 5 il şərti cəza verilib. General-mayor Elman Oruzov da onun əskiyar yol vayb deyib ki, onu sakit təbiətli kursan kimi tanırdı ona can zabitlər həmişə elit başlanıçı sayılan bölük komandirinin şəxsi heyətlə iş üzrə müavini ixtisasını seçməyi təklif edib. Generallın sözlərinə görə onu bu ixtisasa böləndə əksinə ona yaxşılıq edib. Mən özümdən zabit kimi xidmətə oradan başlamışam. Düzü buna görə məndən qisas almaq istəməsinə çox təəccübləndim. Və əziz dostlar, dəyərli tamaşaçılar, Və bu gün həmin general mətbuata açıqlama verib. Mətbuata açıqlama verib, yəni bu işi aparan elə ə, demək Gürül Səs İnfo açıqlama verib, həmin general. General Elman Oruzov. Görək nə deyir. Oğlunun toyunda bomba heyəzanı yaşayan general danışdı. Azərbaycanda generallardan birinin oğlunun toyunda bombaya zanı verməsi haqqında mediada məlumat yayılıb. Biraz əvvəl tədim dostlar bu məlumatсыз. Bildirilir ki, generallardan birindən qisas almaq məqsədilə Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edən oğlunun toyu keçrilən restorana bomba qoyulduğu barədə xəbər verilib. Günün səsi info xəbər verir ki, söhbət Naftvandda yerləşən Heydər Əliyev adına Hərbi Liseyin sabiq rəisi General-major Elman Orucovdan gəlir. Uzun illər Azərbaycan ordusunda xidmət etdiyini vurğulayan Elman Orucov sayta açıqlamasında adının mediada belə xoşa gəlməz hadisədə hallandırılmasından məyus olduğunu deyib. Mən həyatımın böyük hissəsini hərbi xidmətdə sərf etmişəm. Sayısız, hesabsız xidmətlərim var. Bunlar ola ola istəməzdim ki, toyda yaşanan bir xoşa gəlməz olayı yazasınız. Yazdıqlarınızda narazı qaldığım bir məqam var. İddia edirsiniz ki, guya toyda əməli başla, hayazan olub, masaların altına baxılıb, hamı qorxu içində olub və s. Yoxlamaya gələnlər mülki geyimli polislər olub, sərbəst və müasir texnika və dağınıqlıqlara baxış edib sakitcə gediblər. Ötən ildə məhkəmə oldu və bitdi. Prosesdə zərər çəkən olmuşam və şikayətçi olmadığım üçün Həmin zabitə şərti cəza veriblər. Mən şəhcət olsaydım indi 10 illik cəzasını çəkirdim. Nəzərə aldım ki, gənc leytenantdır, həyatı yaxşı başa düşmür. Ona görə də tutulmasının tərəfdarı olmadım. Bu gün o zabit qismində xidmət edir. Gənc leytenantın ondan qisas alınmasının səbəbinə gəlincə Elmar Orucov bunları deyib: "Mən 6 il rəis olduğum dövrdə 1200 nəfər kursa göndərilib. Bunların arasından bir narazı qalan olması təbii idi. Mən onun gözündə problem olduğunu nəzərə alaraq belə qərar vermişdim. Tağım komandiri olsaydı ön xəttdə düşmənlə üz-üzə qalmalı idi. Eynəyi 3 idi. Dedim ki, "G tərbiyəvi, işlə məşğul ol." O da razılaşdı. 4 ildən sonra bunu ürəyində saxlayıb narazlığını da bildirmədi. Birdən-birə qisas alması mənə ağır və şübhəli gəldi. Mən onunla söhbət etdim, dedim ki, niyə bu narazlığını mənə demədin? Axı nə qədər uşağa kömək eləmişəm. Bu işlər onun işində, istərsə də xarizdə təsir müəssərlərində olubdu. Dostlar, bu azlıbanı general-mayor Elmang Oruzov deyibdi sayta. İndi siz yəqin ki, xəbəri izlədiniz, sizcə düz mü deyib, səhv mi deyib? Kursan düzmü addım atmadı? Məncə düzgün addım atmayıb, qısası elə almazlar. Ən azından iradını bildirməlsən, təkliflərini səsləndirməlsən, səbəbini soruşmalısan. Mənə elə gəlir ki, gedib generalın qabulunda öz istək var olsun deyə bilərdi. Əgər onun eynəyi -3-dürsə, bəlkə indi general deyir ki, ön xəttə düşəcəkdi. İndi burada da biraz da qanun pozuldu. Var. İndi bilmirəm, general onu bilərəkdən deyir, bilmərəkdən. Yəni general onu bilərəkdən ön xəttə, xəttə xidmətdən geri qaytarıb da çəkindirib, amma səbəb də göstərir ki, gözün də zəiflik vardı, eynəyi -3 idi deti -3 eynəklə zabit əgər Elman Oruzovdan tərəfindən ön xəttə sənayəyə getmirsə, belə çıxır ki, Müdafiə Nazirliyi onu göndərəcək. Bax, bu səbəbdə maraqlıdır. Və dostlar